Bugün efirimizin ilk qonağı Amerikanın CDW şirkətinin aparıcı məsləhətçisi Vüsal Salmanlıdır. Vüsal bəy, sabahınız xeyir. Xoş gəlmisiniz. Sabahınız xeyir. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm, yaxşıyam. Vüsal bəy, gəlin ondan başlayaq ki, IT təhlükəsizliyi nə deməkdir və IT sahəsinin mütəxəssisləri məlumatlarımızı ümumiyyətlə bugünkü gündə necə qoruyurlar? Tamam, təşəkkürlər maraqlı sual üçün və dəvət üçün. İnformasiya təhlükəsizliyinin, informasiya texnologiyalarının günümüzdə tətbiqi gün-gündən genişlənir. İstər özəl sektorda, istər dövlət sektorunda müxtəlif qurumlar tərəfindən texnologiyaların tətbiqi ilə xidmətlər həm çevik olur, həm daha əlçatan olur, həm də daha rahatlaşır istifadəçilər üçün. Bu bizneslərə və qurumlara nə qədər çox rahatlıq gətirsə də, özünə təhlükəsizlik riskləri də gətirir. Müxtəlif təhdidlər var ki, internet üzərindən həmin o texnologiyaların işinin fəaliyyətinin dayanmasına, məlumatların dəyişilməsinə və konfidensiallığın pozulmasına təsir edə bilər. Və informasiya təhlükəsizliyi, təhlükəsizliyi ilə məşğul olan mütəxəssislər də məhz bu üç istiqamətdə həm təhlükəsizliyin, həm əlçatanlığın, həm də məlumatın tamlığının qorunması istiqamətində fəaliyyət göstərirlər və qurumlara belə deyək, kömək edirlər ki, öz məlumatlarını qorusunlar. Ümumiyyətlə, biz deyirik IT mütəxəssis, amma bilirəm ki, informasiya texnologiyaları, bu IT sahəsi çox geniş bir sahədir. Konkret olaraq, yəni IT mütəxəssis kimdir və bu IT sahəsində bugün aparıcı istiqamətlər, profillər nələrdir? Çox sağ olun. Bəli, IT mütəxəssis deyə biz bəlkə də artıq dilimizdə öyrəşib rahat deyirik, amma bilməyənlər üçün də bir daha izah edək ki, yəni IT mütəxəssis dedikdə informasiya texnologiyaları sahəsində çalışan şəxslərdir. Bunlar adətən haradan gəlirlər bu mütəxəssislər? Kompüter mühəndisliyi, kompüter elmləri və ya daha ona yaxın olan sahələr üzrə təhsil alırlar. Bu istər universitet təhsil ola bilər, istər kollec təhsil ola bilər və bir başqa təhsil müəssisələrində ola bilər. Təhsilini alırlar, sonra bu sahə üzrə başlayırlar işləməyə və informasiya texnologiyaları üzrə mütəxəssis olaraq adlandırmağa başlayırlar. Təbii ki, informasiya texnologiyaları sahəsində IT-də çoxdur alt sahələr. Yəni, bir IT sahəsi dedikdə ancaq bir iş başa düşülmür. Müxtəlif alt sahələr var. Bunlar elə alt sahələr var ki, məsəl üçün quruculuqla məşğul olur. Proqram təminatının qurulması, hazırlanması. Elə sahələr var ki, bunun təhlükəsizliyi ilə məşğul olur. Eləsi var ki, bunun qorunması və monitor. Amma ümumilikdə IT mütəxəssis gedir bunlar. IT sahəsinin mütəxəssisləri adlarında hər biri, amma alt sahələr gedəndə həm təhlükəsizliyi, həm kodlaşdırması, həm data elmləri tərəfi var, həm müxtəlif monitoring tərəfi var və s. Və son günümüzdə də yeni texnologiyaların inkişafı tətbiqi ilə bağlıdır və trenddə olan ən çox belə deyək, tələbat yaranan sahələr hal-hazırda kiber təhlükəsizlik bu bir sahəsi, trenddə olan sahələrdən biridir, data elmləri, proqramlaşdırma təminatının təhlükəsizliyi deyilən bir belə deyək, sahə yaranmağa başlayıb. Machine learning, maşın öyrənməsi sahəsi var və süni intellekt tətbiqi ilə bağlı, yəni alt sahələr yaranmağa başlayıb və gün-gündən də o istiqamətdə bu sahə inkişaf etdikcə də o istiqamətdə də kadrların tələbat çoxalır və trenddə olan əsas istiqamətlər üçün bunu göstərir. Tural bəy, heç adamın ağlına da gəlməzdik bir 20 il bundan əvvəl ki, sistem, Vüsal bəy, üzr istəyirəm, yəni sistem bu qədər dəyişəcək ki, hal-hazırda xarici xəbərləri oxuyanda görürsən ki, Kaliforniyada, Silikon Vadidə bilirik ki, əsas bütün proqramistlərin toplaşma məkanıdır. 18-19 yaşında gənclər milyarderlər, milyonerlərə çevrilirlər. Maraqlıdır ki, bəs bu bizim ölkədə nə vaxt olacaq? Bizim ölkədə necədir bu? Ümumiyyətlə, bu gəlirli sahədir mi? Gənclərin bu sahədə özlərini sınanması, bu sahəni yaxından öyrənməsi onların həyatına perspektivə gətirib çıxaracaq mı? Maraqlıdır sualınız, məlumat maraqlı məlumatdır. Deməli, gənclərin birdən-birə milyarderə çevrilməsi, bəli, görürük, rastlaşırıq internetdə onun haqqında məlumatlar çox oxuyuruq, realda da görürük. Amerikada da o demək deyil ki, kim bu sahəyə girdi, hamı birdən-birə milyarder olacaq. Hamı bilgeç olmur da, hə? Hamı bilgeç olmur və yaranan startapların da cəmi 5-10% uğurlu olurlar. Yəni, bu indi gördüyümüz o topda olan o milyarderlər gənc yaşında milyarder olmuş. Yəni, o 100 nəfərdən ikisi, üçüdür. Qalanlar da 90% bəlkə də fail olanlar da olur. Yəni, uğurlu olmaya da bilər. Amma o demək deyil ki, siz milyarder olmayacaqsınız deyə bu sahəyə gəlməməlisiniz. Bu sahə kifayət qədər gəlirlik söz verir, yəni imkanlar verir, potensial qlobal xidmətlər göstərməyə imkan verir, yaxşı gəlirlik imkanı verir və belə deyək də, günü-günə dəyişən bir sahə olduğuna görə də, yəni hər zamanda tələb, yəni iş imkanlarının çox olduğu bir sahədir. Yəni gənclərə də, Azərbaycanda da kifayət qədər gənclər var ki, uğurlu startaplarla dünyaya çıxıblar, yəni investorlardan da pul cəlb edə biliblər, həm də öz layihələrlə dünyaya və ölkəmizə
ölkəmizə töhfələr verə biliblər. Yəni gənc yaşında da, orta yaşda da fərqi yoxdur. Bu sahədə girişib, yeni girişimcilik eləyib, yəni əldə etmək olar uğurlar, nailiyyətlər. Bunun olması üçün də dediyiniz kimi, düzdür, Amerika ilə müqayisədə indi startap ekosisteminin inkişafı ilə bağlı müqayisə eləsək, bəlkə də imkanlar, investisiya imkanları, şərait daha əlverişlidir onun qazanması üçün. Amma ölkəmizdə də bu istiqamətdə günü-gündən belə deyək də işlər aparılır ki, bizdə də o inkişaf eləsin və burada da yaranan startaplar kifayət qədər çox investisiya cəlb edib o milyardlara əl çatanlığını təmin edəsinlər. Ona görə nə yaradılıq başımıza gəlsin. Başımıza gəlsin, bəli, xeyir. Azərbaycanın təhsil ocaqlarında və yaxud da bu sahə ilə məşğul olan kurslarda necə hesab edirsiniz? Müşahidələriniz nə deyir? Nə dərəcədə yetərincə IT kadrlar hazırlaşdırıla bilir və bu sahənin tələblərini bugün ödəyə bilirik? Bəli. Deməli, texnologiya o qədər sürətlə inkişaf edir ki, nəinki Azərbaycanda, bütün dünyada universitetlərdə verilən təhsil proqramı ilə biznesin və bazarın tələbləri tam uzlaşmaya bilir. Yəni, universitetlər təhsil ocaqları adətən 1-2 addım geridə qalırlar ən yaxşı halda. Yəni, nəzəriyyə və təcrübə. Yəni, burada öyrədilənlə, real həyatda tədbiq olunan texnologiyanın dərslik halına keçirilib tələbələrə çatdırılana kimi keçən vaxt artıq gecikmədir. Yəni, hələ biz nəzərə alsaq ki, biz Azərbaycandayıq, məlumatlar texnologiya ingilis dilində ilkin olaraq məlumatlar çıxır və onun bizim dilimizə tərcümə olunub, bizim dərsliklərə salınmasına nə qədər vaxt gedir? Görəcəksiniz ki, bazarın ən son yeni texnologiyalarının bizim universitetlərə gəlib çatmasına illər gedə bilər. Yəni, ona görə bu tək bizim universitetlərin yox, dünyada belə bir bazardan geri qalma müşahidə olunur. İndi mən bizim universitetlərə gəlim. Bizim universitetlər də bunu çox gözəl başa düşürlər və bunun qarşısını almaq üçün nə hədəfləyiblər? İş dünyası ilə universitet dünyasının təhsil ocağının əlaqələrini genişləndirmək. Mümkün qədər ortaq layihələr eləmək, mümkün qədər tələbələrin real iş həyatına təcrübəsini təmin eləmək. Çünki sadəcə dərs proqramı ilə bazara hazır mütəxəssis hazırlamaq çətindir. Ona görə də hər yerdə olduğu kimi bizim də ölkədə tək dərs proqramına fokuslanmış müəssisələr, tələbələri, məzunları o qədər dərhal iş həyatına keçməkdə çətinlik çəkirlər. Amma hansı universitetlər ki, iş həyatı ilə sıx təmasdadırlar, şirkətlərlə əlaqədədirlər və real layihələrdə tələbələrini işlədirlər artıq universitet illərindən, onların məzunları hətta son illərdən artıq iş imkanları, təcrübə imkanları qazanıb işləyə bilirlər. Bu universitetlərə də yəni əsas yaxşı üstünlüyü olur. Hansı universitetlər ki, yaxşıdır, yəni sıx bizneslə əlaqədə olan universitetlər daha yaxşıdır. Ölkəmizdə də hər iki istiqamətdə var yəni fəaliyyət göstərən universitetlər. Vüsal bəy, mən bilirəm ki, hal-hazırda bir çox insanları maraqlandıran mövzudur VPN mövzusu. Mən istəyərdim bu mövzuya toxunaq. Bilirik ki, son dövrlərdə Azərbaycanda baş verən hadisələrə görə TikTok bağlanıb və bəzi insanlar var ki, VPN-dən istifadə edərək daxil olurlar. Halbuki belə bir mif var, bəlkə də bu həqiqətdir və bunun həqiqət yoxsa mif olmağını sizdən istəyirik dəqiqləşdirək. Deyirlər ki, VPN-dən istifadə edəndə sən öz telefonunda olan məlumatları başqa bir proqrama ötürmüş olursan və sən bilmirsən ki, bu proqramın arxa tərəfində kim dayanıb. Bəlkə sənin məlumatlarını oğraya bilər, kredit kartlarını oğraya bilər. Ümumiyyətlə, bunun bizə təhlükəsi varmı? Bunun VPN-in müsbət və mənfi tərəflərindən istəyərdim danışaq. Aydındır. Ümumiyyətlə, VPN-in təyinatından başlayaq, nə üçün yaranır? Virtual təhlükəsiz kanal yaratmaqla istifadəçi ilə son nöqtə arasında bir təhlükəsiz kanal yaradır ki, məlumat mübadiləsi daha təhlükəsiz olsun. Amma bu yaradılma zamanı da ortada o təhlükəsizliyi təmin edən VPN kanalını yaradan o təşkilatın kimliyi çox önəmlidir. Normalda biz bunu müəssisələrdə, dövlət qurumlarında öz istifadə etdiyimiz avadanlıqlar və sistemlər üzərində bu kanalı yaradırıq ki, istifadəçilər normal təhlükəsiz bağlantı ilə sistemə və ya şəbəkəyə qoşulub öz işlərini görsünlər. Amma indi son dönəmlərdə bu ölkədə tətbiq olunan qadağadan sonra istifadə olunan VPN proqramları, yəni bizim tərəfimizdən qurulmuş bir VPN proqramları və sistemləri deyil. Və hər birisinin də qurucusu, başında duran şəxslər, missiyaları, niyyətləri də %100 bəllidir. Elə ola bilər ki, xüsusilə də pulsuz VPN proqram təminatlarına istifadə etdikdə, bəli, risk var ki, orada sizin əməliyyatlarınızın belə deyək də gizli şəkildə aparılmasına söz verir, amma əslində bütün trafiki incəliyib sizin oradan məlumatlarınızı kart məlumatlarını oğurlaya bilərlər. Bank yani. Əməliyyatları eləyirsiniz sizə tutalım VPN üzərindən və o VPN provider əgər sizə qarşı bir pis niyyətli məqsədi varsa, ondan istifadə edə bilər. Ona görə də pulsuz VPN proqram ümumiyyətlə birincisi ölkədə bu əgər qadağa qoyulubsa, bu bizim hamımızın təhlükəsizliyi üçün çox önəmlidir ki, bu qadağa qoyulub. Ona görə yəni VPN-dən istifadə edib bu təhlükəsiz qadağasının aşılmasını düzgün hesab etmirəm və kimsə VPN-dən istifadə edib hansısa resurslara əl çatanlıq edib özünün
şəxsi mənafeyini, bizim dövlətin, digər vətəndaşların təhlükəsizliyindən və mənafeyindən üstün tutursa, ona da yaxşı baxmıram. Yəni, ümumi olaraq qərar qəbul olunubsa, təhlükəsizliyi üçün VPN istifadə olun, yəni bu qadağa olan resurslara giriş olmasın, deməli, giriş olmamağa daha tövsiyə olunur. Və VPN istifadə ediləcəksə, məsəl üçün, aeroportda, hansısa ictimai yerlərdə güvən olmayan Wi-Fi şəbəkələrindən internetə çıxırsınızsa, həmin zamanlarda VPN proqramlarından istifadə eləmək əslində faydalıdır. Çünki o həmin o ictimai yerlərdə olan Wi-Fi... Mənfi-mənfini aparır, müsbət olur da belə. İctimai yerlərdə olan Wi-Fi-lara da inam daha azdır. Orada da risklər var ki, yəni orada da kimsə sizə yəni məlumatlarınızı müdaxilə edə bilər. Ona görə VPN istifadəsi ictimai yerlərdə istifadə etsəniz və xüsusilə də bank əməliyyatları həyata keçirdirsinizsə, VPN üzərindən qoşulub eləməyiniz daha tövsiyə olunur. Amma VPN-dən də istifadə edərkən pulsuz yox, daha çox etibar olunan, güvənilən və ödənişli versiyalarından, proqram təminatlarından istifadə olunması yenə də 100% sizi garanti deyil, amma riskinizi daha azaldır. Üstad bəy, bugün informasiya texnologiyaları sahəsindən danışırıq, bu sahə olan axından danışırıq. Sonda istəyirəm ki, sözü gedən sahəyə üst tutmaq istəyən gənclərə və yaxud da yeni yetmələrə öz tövsiyələrini verəsiniz. Sanki hamı bir-birinə baxıb, bu sahə bugün tələbatlıdır deyə, inkişafdadır deyə, həvəsi oldu olmadı, bəzən də valideynlərin o təsirindən, məcburiyyətindən belə bir sel gəlir sanki informasiya texnologiyaları sahəsində. Nə tövsiyə edirsiniz? Bəzi hallarda da şikayət edən insanlar da var ki, məsələn, özəl kurslar var. Onlar indi ali təhsil ala bilmirlər. Kifayət qədər çox bahadır həmin kurslar. Varmı belə bir proqramlar dövlət hesabına və yaxud da hansısa daha münasib şərtlərlə, bəlkə də ödənişsiz kurslar ki, orada sözü gedən sahəyə maraq göstərənlər getsinlər, IT sahəsinə yiyələnsinlər? Allah, birincisi, bu sahəyə axının çox olmağını görmək sevindirici haldır, təbii ki. Çünki həqiqətən həm ölkəmizdə, həm də dünyada tələbat çoxdur və həm də yaxşı, müsbət imkanlar yaradır. Həm şəxsin şəxsi inkişafı üçün, həm həyatının belə deyək, daha yaxşılaşdırılması üçün, həm də iş imkanlarının çoxaldılması üçün. Amma belə deyək də, təkcə sadəcə puluna və müsbət tərəflərinə fokuslanıb, yəni gəlirinə fokuslanıb, IT-yə gəlirsinizsə, bir müddət sonra siz orada dayana bilərsiniz və ya fəaliyyətinizdə uğurlarınız limitdə ola bilər. Bir balaca bu sahəni maraqlananda, yəni bu sahəyə gəlmək istəyəndə, bir balaca maraqlanıb, bir müddət işləyib, bir müddət belə deyək də, yoxlamaq ki, kəndi özünüzü, həqiqətən bu sahədə siz xoşbəxt hiss edirsinizmi özünüzü, yoxsa yox. Yəni, həqiqətən yaxşıdır, maraqlı sahədir, günü-gündən inkişaf eləyir, daha çox tələb var, hər yerdə sizi axtarırlar, yaxşı pul təklif eləyirlər, amma əgər siz şəxs olaraq, yəni daha çox, məsəl üçün, bacarıqlarınız, məsələn, humanitar tərəfdədirsə və ya daha çox başqa istiqamətlərin marağınız, başqa işlər görəndə siz daha çox özünüzü xoşbəxt hiss edirsinizsə, məcbur deyil ki, gəlib IT-də olasınız. Hər sahədə bir sahəni, ümumiyyətlə belə bir söz var ki, sevdiyiniz işlə məşğul olun. Yəni və sonra bir gün belə olsun, iş gününüz olmasın. O çox maraqlı bir sözdür. Və sevdiyiniz iş olsa və IT sahəsi və sizin sevdiyiniz işlər siyasətindədirsə, onda çox yaxşı bir yoldasınız. Mütləq gəlmək və davam eləmək və inkişaf eləmək lazım bu sahədə. Növbəti yaxın illərdə də bu perspektivi yüksək kimi qiymətləndirir. İndi proqramlara keçsək, həqiqətən deməli ölkədə olan ehtiyacı, kadr ehtiyacını qarşılamaq üçün həm də belə deyək də mütəmadi bu bazara yeni kadrlar belə hazırlamaq üçün müxtəlif proqramlar təklif olunub. Həm İqtisadiyyat Nazirliyi tərəfindən, həm Rabitə və Nəqliyyat Nazirliyi tərəfindən və bir çox özəl və dövlət qurumları tərəfindən hətta ödənişsiz və kiçik və ya ödənişin kiçik hissəsini ödəməklə təlimlərə qatılmaq imkanı yaradan proqramlar var. İnternetdə həm və ya adını çəkdiyim qurumlarla maraqlansanız, onların nəzdində fəaliyyət göstərən bu təqaüd proqramlarından faydalanıb, o proqramlardan istifadə edib özünüzü inkişaf elətdirə bilərsiniz. Və həmçinin deyə bilərəm ki, indiki dövrdə məlumat əl çatmaq çox rahatlaşıb. Sadəcə oturub gözləmək lazım deyil ki, hansısa bir dövlət qurumu və ya hansısa nazirlik və ya hansısa şirkət sizə pulsuz və ya aşağı qiymətə təlim təklif eləsin. İnternetin əl çatan olduğu dövrdə istənilən təlimi, demək olar ki, IT sahəsində istənilən sahənin və alt sahənin öyrənilməsi üçün internetdə kifayət qədər materiallar var. Bəziləri hətta pulsuzdur, bəziləri çox aşağı qiymətədir. Bunun üçün yeganə bizim gənclərə tövsiyə o əsas odur ki, o həmin o məlumat dəryasına əl çatanlığınızın olması üçün özünüzün IT-yə keçməmişdən qabaq ingilis dil səviyyənizi inkişaf elətdirmək sizə bu dünyaya böyük bir qapı açacaq. Və çox gözəl tövsiyədir Vüsal bəy, həqiqətən də. Birdən-birə gedib, yəni balığı yox, balıq tutmağı öyrətmək məsələsidir də bu. Yəni ki, ingilis dilini bilməklə siz böyük bir dəryaya, məlumat dəryasına əl çatanlığınız təmin olunur və ondan sonra da istənilən sahəni bir müddət özünüz oxuya bilərsiniz, öyrənə bilərsiniz. Ən azından başlanğıc
biliklər var ki, ora gedib ekspertin tövsiyəsi olmadan da onu özünüz öyrənə bilərsiniz. Ama... En azından iş baxımından da bir çox ölkələrdə siz scholarship kazana bilərsiniz, daha sonra təcrübəyə gidə bilərsiniz və təbii ki, iş də tapa bilərsiniz. Bəli, IT-yə gəlib də ingilis diliniz yoxdursa, bilin ki, siz geridə qalacaqsınız hər zaman. Yəni inkişaf sürətiniz aşağı olacaq, iş imkanlarınız məhdud olacaq və təbii ki, qazancınız da ona müvafiq olaraq üzməyi bilmədən suya başvurmaq kimidir. Təşəkkür edirik. Sonda öz tövsiyələrini verdi və müvafiq kurslarla bağlı, öz sahə bacarıqlarınızı inkişaf etdirməklə bağlı ünvanların adını çəkdi və bura rəqəmsal inkişaf və nəqliyyat Nazirliyinin və digər yerlərinin də adlarını qeyd etdi bizim həm söhbətimiz. Ümid edirik ki, sizin üçün faydalı olacaq. Əziz dostlar, bir daha biz sonda yada salaq. Əlbəttə ki, bugünkü efirimizin qonağı Amerikanın CDW şirkətinin aparıcı məsləhətçisi Vüsal Salmanlı idi.